Onun 20 yaşı var idi. 20 yaşında vətənin şərəfini qoruyan, qanı ilə millətin tarixini yazan və müqəddəs amal uğrunda şəhidlik zirvəsinə ucalan Əliyev Adəm İlqaroğlu bu gün də davamçıları üçün ən əziz, ən müqəddəs nümunədir. Bu gənc o qəhrəmandır ki, müharibənin ilk saatlarından böyük bir hünərlə döyüşün ən qaynar nöqtələrinə atılıb, amansız düşmənin cəzasını verməyə tələsib. Adəmi fərqləndirən əsas xüsusiyyət o idi ki, o nə ölümdən, nə də ən təhlükəli və riskli yollara ayaq basmaqdan qorxurdu. Bilirdi ki, həyatı ən fərəhli yaşında tərk edə bilər. Bilirdi ki, ailəsini Adəmsiz qoya bilər. Amma onu da bilirdi ki, onu bu yoldan heç bir qüvvə ayıra bilməz. Adəm Əliyev 19 noyabr 2000-ci ildə Ağdamın Üç Oğlan kəndində doğulub. 2002-ci ildə Kürdəmirə köçüb. Məktəbi bitirdikdən sonra Adəm Bakıda əczacılıq kursuna yazılıb. 2019-cu ildə kursu bitirib və hərbi xidmətə yollanıb. 3 ay Gəncədə ensaylı hissədə xidmətdə olub. Aprel ayında isə Daşkəsən rayonu Xoşbulaq kəndində ensaylı hərbi hissədə ön cəhbədə qulluq edib. Həm də müddətdən artıq xidmət edən hərbi qulluqçu Maxe kimi işləyib. 20 yaşlı oğlunun qəhrəmanlığından, mərdliyindən və şücayətindən danışan anası Akifə Ağayeva bildirib ki, arzuları yarımçıq qalan övladının itkisini dilə gətirmək onun üçün qəbul etmək istəmədiyi acı bir həqiqətdir. 7 yaşından övladlarını tək başına böyüdən qəhrəman şəhid anası deyir ki, Adəm çox güclü, fədakar və istiqanlı uşaq olub. Uşaq vaxtı tez-tez xəstələnirdi. 4 yaşı olanda kiraya qaldığımız evin həyətində 2 metrlik illi su quyusuna düşmüşdü. Daha doğrusu qonşu uşağı itələyib qaçmışdı. O quyudan özü pləkənləri tapıb bir təhər sağ-salamat çıxmışdı. O vaxtı ev sahibi dedi ki, bala, daha sənə ölüm yoxdur. Mən bu sözə o qədər inanmışdım ki, heç vaxt ağlıma gəlməzdi ki, körpəmin ömrü belə yarımçıq qalar. Adəmin elə gözəl arzuları var idi ki, 2 oğlum var, uşaq yaşlarından onları tək başına böyüdüb başa çatdırmışam. 2 qardaş ağılları kəsəndən əzab əziyyətlər görüb, Adəm 15 yaşında səhər məktəbə gedirdi. Gün ortadan sonra işləyib, pul qazanırdı ki, mənə kömək olsun. Kənd həyatını çox sevirdi. Mən baytar olacam deyirdi. Gülüb cavab verirdim ki, etiraz etmirəm. Şəhid anası qeyd edib ki, aprel döyüşlərində həm yerlisi Azərbaycan Hərbi Hava Qüvvələrinin baş leytinantı Abu Bəkir İsmailovun şəhid olması Adəmi çox sarsıdıb. Bir gün dedi ki, ana, Abu Bəkirə şeir yazmışam. Körpəmin ürəyindəki vətən sevgisi məni təəccübləndirmişdi. Sonra hey eşidirdim ki, Adəm rep deyir, saçı çiçenka oldu, geyimi dəyişdi. Acığım tuturdu, hərdən deyirdim ki, bala, hamı sənin geyimindən, saçından danışır. O dəqiqə qucaqlayıb könlümü alırdı. Ana darıxma, bir gündə məşhurluğumdan danışacaqlar deyirdi. O repi nəzərdə tuturdu, amma şəhadəti ilə məşhur oldu, əbədiyyətə qovuşdu. 2016-cı ildə dostu əvəz əsgər gedəndə onun üçün rep yazmışdı. Nə yaxşı ki, onda balamın arzusuna qarşı çıxmadım. Həmişə arxasında durdum. Çox sevirdi rep deməyi. Son zəngi üçün də rep yazmışdı. Bakıya gəlib studiyada həvəslə aranjiman etdirmişdi. Amma son zəng günü məktəbin direktoru repi oxumağa icazə vermədi. Mən də orada idim. Adəm çox pis olmuşdu. Evə gedəndə gördüm ki, yazdıqlarını yandırır. O gün yadıma düşəndə ürəyim parçalanır. Qucaqlayıb öpdüm ki, ana qurban, pis olma. Elə onda Adəm söz vermişdi ki, adını tarixə yazdıracaq. Yolumu kəsənlərin acığına elə məşhur olacam ki, bütün Azərbaycan məndən danışacaq, dedi. Adəm bu sözü çox yana-yana dedi. Sözündə də durdu balam. Çox bacarıqlı uşaq idi. Eyni vaxtda həm qarmon, həm nağara, həm də musiqi məktəbinə gedib,
Eyni vaxtda kickboxinglə məşğul olub, 10 yaşında məscidə gedib namaz qılırdı. Ərəb dilini mükəmməl öyrənmişdi. Qəhrəman anasının sözlərinə görə Adəm Kərbala şəhidi olacağını gündəliyinə qeyd edib. Şəhid olandan sonra gündəliyini tapdım. Nədənsə məzuniyyətə gələndə evə qoymuşdu. Adəmin başqa bir dostu 2018-ci ildə şəhid olmuşdu. Daş kəsinə xidmətə gedəndən sonra zəng vurub dedi ki, ana, bilirsən hara gəlmişəm, Fuadın şəhid olduğu yerə. Çox ağladım, dedi narahat olma, buranın yolunu düzəldiblər. Fuad uçquna düşmüşdü. 3 gün sonra tapmışdılar. Dedi ki, Fuad tapılanda sağ olub, yollar yaxşı olmadığı üçün çatdıra bilməyiblər. Gündəliyinə Fuadın haqqında yazmışdı ki, sağ olsaydı indi bir yerdə xidmət edirdik, nə bilmək olar, bəlkə mən də sənin kimi şəhid oldum. İndi məzarları düz Fuadla yanaşıdır, məni aldatdı, özünü də hospitala çatdıra bilmədilər. Yolda şəhid olub balam. Adəm heç vaxt xidmətdəki çətinlikdən danışmayıb, yanına getməyə də qoymazdı. Gündəliyini oxuyandan sonra bilmişəm ki, balam odun alovun içində olub. Buna baxmayaraq, təyinatı gələndə sevindiyindən qanad açıb uçurdu. Əslində o müharibənin olacağını bilirdi. Zəng edəndə deyirdi ki, sən özündən müğayət ol, mən də yaxşı olum. Görüntülü danışırdı, yatana kimi söhbət edirdi ki, darıxmayım. Yaşadığı torpağa, ailəyə, el obaya şərəf gətirən, Adəmin adı gələndə indi hamı ruhuna baş əyir, sayğı duruşunda dayanır. Övladı ilə fəxr etdiyini deyən şəhid anası, Adəmin həm özünün, həm ailəsinin, həm də xalqının başını uca etdiyini bildirib. Son dəfə 25-i görüntülü danışdım, 26-sı yazdı ki, ana, yuxarı qalxırıq, imkan olanda yığacam, özündən müğayət ol, deyib telefonu söndürdü. 27-si müharibə başladı, cəhbəyə gedən gündən güclü təlimlər keçirdilər. Oğlum müharibənin iç səhifələrində qanı ilə tarix yazdı, 27-si silahdaşları ilə birlikdə Kəlbəcər istiqamətinə döyüşə yollanıb. Çox şiddətli döyüşlər nəticəsində 5-6 post almağa müvəffəq olublar. 28-i isə axşam oğlumun şəhid xəbəri gəldi. Həmin gün ürəyimə daş asılmışdı. O biri oğlum Arif elə hey sakitləşdirməyə çalışsa da özümə gələ bilmirdim. Saat 8-də həyatımızı qaraldan zəng gəldi. Adəmim arzusuna çatdı, şəhid oldu, dünya başıma uçdu. Altında qaldım, nəfəsimi, dayağımı itirdim. Hələ sağlığında bir çox mükafatlarla təltif edilən Adəm Əliyev ölümündən sonra vətən uğrunda medalına layiq görülür. Direktorun son zəngdə yazdığı mahnının oxumağa qoymadığı Adəm şəhadəti ilə böyük qəhrəmana çevrilir. Bütün Azərbaycana qəhrəmanlıq dərsi keçir. Yazdığı repləri ilə məşhur olmaq istəyən 20 yaşlı gənc şəhidlik zirvəsinə ucalmaqla adını ölümsüzləşdirir. Allah rəhmət eyləsin.